Oralar zadı kesmiş. Gəmin o iki yol arzında. Bak ortada burada çay da var. Hadi çayın burayı ne olan yoluna gelecek. Ha füsun. Yaxşı yaxşı gəl. Hadi yeni yazılı aşağı yol. Yaxşı gəl gəl gəl. Dostlar biz Qubanın Cimi kəndindəyik. Vay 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 vay. Buz deyib. Hava şəraiti çox pisli. Yollar sürüşkəndi. Gün çıxmağına baxmayaraq maşınların gediş gəlişi biraz çətindir. Gəldim, gəldim. Çıxa biləcəyik? Çıxacaq, çıxacaq. Gedir, hələ ki gedir. Sür görə. Aa, sürüşür. Vəhşi sürücümüz Asif Cəbrailov rul arxasında, sükan arxasında. Öz sözünü deyirəm şəh. Bura nədir? Fransanın nə kəndidir bura? Ha, bura Alpatino kəndidir. Bay salam. Nətərsiz? Nə var, nə yox? Mən bura necə gələ bilərəm? Yol üstü bir babanın evindəyik. Nə tərs baba? Yaxşı. Nə var, nə yox? Sağlıq. Neyiniyirsiniz? Həyət başıda işləyirdim. Neçə yaşınız var? 70. Ay maşallah. Cavan oğlan oxşuyursunuz. Kimdən qalırsınız burada? Ailə budur, dayın. Siz haradasınız bu gün? Bakıdan gəlmişik. Qəzetdi, jurnaldı, nə deyir? YouTube-dur, YouTube, YouTube. YouTube, ha. Baxırsınız YouTube-a? Yox, bizdə başım da çıxmır heç. İnternetə baxmırsınız? Tutmur, bizim tərəflər tutmur. Hə, can. Otaq hara aparırdınız indi? Bu töləyə aparandı, heyvanlar. Hə, gedir, aparın. Onda, aparın da. Mən də sizi çəkim. Çəkin, siz çəkin. Kömək lazımdır. Ağır deyil. Əsl kənd qoxusu, kənd iyisi var. Ya mən kesim oradan qaldırım. Yox, qaldırma, əlinə atacaq. Əlinə? Hə. İşıq yanır. İşıq bu yanır. Ay, maşallah. İşıq var. Əlinə atacaq. Yüngül şeylər. Neçədən inəyiniz var? İkili. Bunlar da keçilərdir. Onlar da keçilərdir. Bərəkətli olsun, ay baba. Ya, burada yandı, bu. Kənd həyatı tamam başqa bir şeydir, başqa bir aləmdir. Ha? Kənd həyatı çox gözəldir. İndi baxır da. Çətin deyilsiniz, ay baba. Siz öyrəşmiş olarsınız. Öyrəşmişik də daha və işimiz bütündür. Nənədir? Nənə deyir ki, sən çəkilsin ilərdə biyabır edəcək. Niyə? Biyabırçılıq nə var ki, ay baba? İşləyirəm. Aa, işləyin, işləyin. Nənə, nə tərsiz? Yaxşıyam, sən nə tərsən? Sağ olun. Yaxşı, çəkmirəm, çəkmirəm. Yaxşı, çəkmirəm, nənə, çəkmirəm, çəkmirəm. Baba, siz tatsız? Hə, tat.
tatilində deyə bilərsiniz ki, buradan Bakıda yaşayan hər kəsə salamlar. Ne üçün deyin? Əncə baba Kubri cəmatı və həmməyə salam. Getdi, getdi, qoyma. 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 Bəyə hər qoyma, hələ ha, bəsdir. Amma biraz şey deyək, çüklüz adalarında, keçər paltarıza. Sürə bilirsiniz baba silah? Mən daha qocamışım, daha sonra baxdım. Gəlmiyəm, yandan. Tut. Gələk. Gələk, daha. Əvdə bu yüzden çıxacaqdır. Hələ Əli baba. Salam. Sür o da tükanın yanında, sür tükanın yanında. Sağ hoş geldin. O da adam görünüyor orada. Sağ ol, sağ ol. Sağ ol. Salam aleyküm. Aleyküm. Ne tersiz? Sağ ol, hoş gelmişsin. Hoş günlere gələk. Salam, hoş salam Nail. Salam. Hoş gelmişsiniz. Sağ olun. Siz olmuşsunuz burada diye çekilmişsin. Olmamışıq. Hani? Ben yüzden tanıştırıyorsun. Ola bilər görmüşsünüz televizorda da. Olur, hoş bulduk. Salam Melek. Bu birisiler de burada gittiler, susuyor. Gittiler. Kim? O birisiler kimdi? Kazatöy'den geldi. Ənənə boğçası. Ənənə boğçası. İstisi uzaqdadır. Uzaqdadır. 7 kilometre. Bu maşın gittiler. Ne maşından gittiler? 66. 66 ile. Bilseydi biz de tez gelirdik. Tez gelseydiniz gideceğiz. Bizi kentle tanış eləyə bilərsiniz. Niye eləmə? Qədim kənddir, eləmi? Çox da qədim kənddir. Tatlar qalır burada? Tatlardır, bəli. Heç onun tarixi bilinmir, haradansa gəliblər, çox qədimlər. Burada qalan elə bizlərik, indi cavanlar iş olmadığına görə köçüb gediblər. Nə işlə məşğul olursunuz burada? Heyvandarlıqla, təsərrüfatla bir şeylər. Təsərrüfat olan. Dayı, bu kəndə niyə Cimi kəndi deyirlər? Bunu o vaxtı İsmaillıdan, Şamaxıdan, Qubanın çox kəndlərindən cümə namazına gəldikləri üçün bu kənddə 3 mərtəbə məscid olub. Ona görə də yəni bu kəndin o cümə məscidindən götürüb Cimi adı veriblər. Bu məscid indi bir mərtəbə qalıb. Ədə babadan burada tatlar qalıb elə? Hamısı tatlar qalıb burada. İşləməz it. Yox. Salam, salam. Necəsən? İşıq, qaz, su var mı? Qaz yoxdur. Suyu təzə çəkiblər. Vahid Əhməd o onun şey ilə vəsaiti ilə çəkilib. Onun atası bu kənddən
700 ev olub əvvəl bu kənddə. İndi gəlib qalıb 150 ev. Canavar olur burada. Olur. Ayı da var. Ayı da var. Her şey var. Vay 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 vay. Bu uçulmuş evin. Aha. Yasinin 7 oğlu var idi. İndi 3'ü rəhmətə gedib düzdü. Qalanlar da hamısı iş olmadığına görə köçüb gediblər də. Xaçmaza, Bakıya. Vay vay. Gör bu evin necə İçərisində burada gözəl günlər, xoş günlər keçir. Ha, 7 oğlu vardı, hamısı da evli eşiydi. İndi təsəvvür elə də gör. Ha, adam biraz həm də belə pis olur, kövrəlir ki, ev artıq qalıb kimsəsiz. Babam bey olub, özü də dokumentalni. Dokumentalni? Bəli, bəli, sənədi olub onun. Bəylik sənədi. Onu da müsadirə eləyiblər. Sovet hökuməti. 36-cı, 35-ci illərdə. Bütün əmlakını alıblar əlinə. Bu cəmatın bir dənə qaza ehtiyacı var, bir də yola ehtiyacı var. Çaylar çox çətin. İnşallah düzələr. Bir də bir yaxşı bələdiyyəsi mi, ya icra nümayəndəsi mi ki, yəni daimi bu kəndə baxsın, yəni nəzərdən salmasın. Belə getsə 2-3 ilə hamısı köçüb çıxacaq. Taleyin necə olacaq? Yox, cavanlar hamısı köçüb gedir, heç kim almadı. 7 qardaş bu deyil bu kişilərdir, hamısı köçüb. 7 qardaş olmuşuq, bir dəmə qalmışam. Nə tərsiz? Yaxşı belə. Bəh, bəh, bəh. Bu da mənim nəticəmdir. Nəticə? Hə. Birdən sizin adınızı qoyarlar ona. Hə. Adı nədir? Adı Şevda. Sizin adınız nədir? Hə, mənim adım Gülgəz. Xoş gəlmişsə, valla, xoş gəlmişsə. Gülgəz. Neçə yaşınız var? Mənim bir neçə yaşım var, 80. 80? Hə. Ay, maşallah. Bir çayınızı çək olar mı? Hə. Çay çək, çay. Çay verirsiniz çək. Hə? Çay içək, çay. Çay xarım vaxtdan, çay xarım. Hə, çay içiz. Gidiz evə çay içiz. Gəlin, keç. Eşitməyirəm. Evi o, keçin, keçin, keçin. Gir or, gir or. Allah. Hə. Hə. 29 il bu kənddə həkim işləyib. Kim? Yurdaşı. 18 xorça tikmişəm. Ağgül. Biri də hələ qalıb yuxarıda. Hmm. Hamısını satmışam, aparıb uşaqları yayək eləmişəm. Hə, böyük oğluna da bunun üçün quzular, tuyu elə, dəxil uşaqları. Hı. 7 quzum var. Allah saxlasın. Hə, Allah sizi də saxlasın. Hamısını vermişəm. Qızları xoşbəxtdir. Qızları qızlarını da veriblər, gəlin getiriblər, nevələri də var, hamısı xoşbəxtdir. 2 oğlum var. Belə olmamışam, əmə, ay bala, cavanlıqda belə olmuşam. İndi. İndi də beləsiz. İndi 80 yaşım var. Bu vaxta qalmışam. Nə qəşə əliniz var, ay nənə, pambıq kimi. Üzüyü kim verib bu üzüyü? Bu üzüyü mənə. Hə. Gülbət getirib, orada ki, o, gitmiş deyə. Hara getmişdi? Həcə, həcə. Həcə, həcdən gəlib. Hə, onu da gülbət gətirib mənim üçün. Bir də ki, bir təsvir gətirib. Bakıda olmuşsunuz, nənə? Hə? Bakıda olmuşsunuz? Mən yoxca, mən hələ bu kənddə. Elə burdan qırağa çıxmamışsınız? Mən çıxmamışam, qeynlərim uxuyub gidib. Qeynlərim də mən saxlamışam, gəlinləri gətirmişəm, uxutmuşam. Hə, yaxşı işləri var idi. Deyirəm ki, dostlar,
Görürsünüz, nənə cavanlığından, uşaqlıq vaxtından. Sağ ol ay bala, sağ ol. Cavanlığından. Sağ da mənim bu kənddən qırağa çıxmayıb. İndiki qızlar bir ay evdə oturanda deyir ki, ay ürəyimiz partladı. Nənə, indiki qızları deyirəm, bir ay evdə oturanda deyir ürəyimiz partladı, bizi aparın, nə bilim, Şəkiyə, Qubaya, Qusara gəzməyə. Ürəyim, indiki qızlar. Hə, hə. Amma siz görün, 80 yaşınıza kimi qalmışsınız bu kənddə. Yox, mən heç bir yerə getməmişim, hələ burada qalmışam. Hələ var, nənənim. Nə, sağ ol, sağ ol, ay bala, sağ ol, Allah kömək olsun. Nənə, sən nəşinə də, balalara da, hamısı balalara da. Hə. Kömək olsun. Çay çək deyirəm, nənə. Hə? Çay çək, çay. Çay gətirəcək burada. Dodağımız qurudu havadan. Hə. Hə? Eşitmirəm. Dilim dodağım qurudu. Hə, çay istəyirəm. Hə, gətirir. Dən tez gətsin. Birini eşitirəm, birini yox, ay bala, bilmirəm nədən düşəu. Qaşıtıram, qaşıtmıram. Qaşıtıram, qaşıtmıram. Zəmanədəndir, zəmanədən. Zəmanədən, nə bilim axır. Nənə, laylay deyə bilərsən, laylay. Hə? Laylay, laylay. Layla deyim. Hə, de mənə layla. Bu balamdır, balça balamdır, kəlçə balamdır, bal balamdır, şəkər balamdır, şirin balamdır. Hə. Can aynəni, can. Ayır zonasını da bu dövüm. Çok Salam aleykum. Salam, hoş gelmişsiniz. Sağ olun, salam, salam. Hemşe burada olursunuz. Sağ olun, ne tersiz? Sağ olun. Dimi kəndinin gəncləri, ne tersiz dostlar? Salam aleykum. Salam kardeş, ne tersiz? Çok sağ olun. Ne yenirsiniz? Ne yenir? Kentte ne işle məşğulsunuz? Kent təsarifatı. Demək gördüyünüz bu ərazilərin hamısı qədimi qəbirstanlıqdır. Buranın tarixi haqqında məlumat verəcək kənd sakini. Zəhmət olmasa bu qəbirstanlıq haqqında məlumat verərdiniz. Qəbirstanlığın tarixi yoxdur. Yəni heç kim onu arayıb araşdıra bilmir. Çox qədimdir. Yəni bunu yaşlı kişilər də deyib, hamısı eləyib. Yəni bunun tarixini heç kim araşdıra bilmir. Çoxlu qəbir daşları var. Buranın əhalisi də çox olub da qədimdə. Çox olub. Bu 700 ev olub. 700. İndi hal-hazırda 150 ev qalıb. Adi bu çay bir dərə olub. Bu da bu qəbristanlığı, bu qəbristanlığı. O başda olub. Çoxunu su aparıb. Bizim bələdiyyəyə dəfələrlə şəxsən mən özüm demişəm ki, gəl mən də pul qoyaq, setkaya çəkək. Buranı bəli. Buranı qoruyaq da, bu indi qəbri su aparmaq, nə bilim qoyunu bıraxmaq, mal bıraxmaq, o heç cürə düz deyil. Ancaq deyir, mənim neyimə lazım? Yox, bu düzgün bir şey deyil, yəni bu qədimi bir qəbir daşlarıdır, burada tarix bəli. Yatır deyərdim. Tarixi abidədir də bunlar. Bəli. Yani ona görə bizim tariximiz qorunmalıdır və gələcək nəslə ötürülməlidir. Onu da eləyən yox. İnşallah bu videoya baxandan sonra lazımi qurumlar da bu məsələ ilə məşğul olarlar. Təki olsunlar, təki olsunlar. Biz nə istəyirik? Bəli, bura ən azından hasarlanmalıdır da, setka ilə bəli. Şəxsən mən özüm bələdiyyə sədrinə demişəm ki, gəl, əgər 1000 manatdırsa 500 manatını mən verirəm setkasını. Belə fiziki işdə işləyim, uşaqlarım işləsin, bu setkanı çəkər. Bəli. Ancaq o deyir, hər nəyimə lazım aparır da. O ancaq satır yaylaq kimi. İlkin, böyüyəndə nə olmaq istəyən? MMA döyüşçü, bir video blogger. Video blogger? Hə. Bir də MMA döyüşçü. Hə. Eyləyirsən, eyləmə. Oturmaq olar burada. Mətərsiz. Ay, şəhər. Adınız nədir? Münasib. Münasib? Hə. Neçə yaşınız var?
65. Sen adın nedir kakam? Bostan, Bostan Akir adım. Nedir adın? Bıhı. He? Adın nedir? Deməli dostlar, bax bu kəndin yolu necədir? Kəndə giriş yolu nə tərəfdir? Sizlərə göstərim. Bax gördüyünüz bu ərazilər, baba buralar hamısı çaydır. Maşın isə kəndə giriş burdandır və maşınlar çayın içindən gedirlər kəndə, şəhərə. Əgər bu çay sulu oldusa, çay dolub daşdısa, kəndə giriş dayanır və kənd cəmaatının şəhərlə əlaqəsi kəsilir.